İblis dedi: "Sənin qüdrətinə and olsun ki, onların hamısını yoldan çıxaracağam. Təkcə sənin seçilmiş, ixlaslı qullarından başqa." Allah dedi: "Budur haqq. Mən yalnız haqqı deyirəm. Mən cəhənnəmi səninlə və sənə tabe olanların hamısı ilə dolduracağam." Də ki: Mən buna görə sizdən heç bir mükafat istəmirəm və mən özümdən bir şey uydurmağa çalışmıram. Bu Quran aləmlərə ancaq xatırlatmadır. Siz onun verdiyi xəbəri bir vaxtdan sonra mütləq biləcəksiniz.